Salam əziz izləyicilər. Bu gün sizə mən bir balaca çoxları bu duzlar haqqında söhbət eləyir. Yəni maraqlanır hansı duzları daha yaxşıdır, hansı duzları heyvanlara verək ki, yəni daha keyfiyyətli olsun. Sadəcə şəxsən mən sizə royal olan, yəni bir də nəzərinizə çatdırmaq istəyirəm ki, dostlar, mən fikirləşməyəsiniz ki, hansı bir reklam şirkətlərlə çalışıram, yəni onların məhsullarını reklam edirəm. Xeyr, yəni hal-hazırda elə bir şey yoxdur. Yenə deyirəm, biz məndə nə var onu deyirəm. Yəni özünüz də görəcəksiniz inşallah nə qədər mən səmiyyətə üstünlük verən bir insanam və sizinlə olduğu şeyləri deyəcəm. Məsələn, ola bilsin ki, gələcəkdə bəli, mən bu normaldır. Reklam şirkətləri ilə də çalışım, niyə də yox? Çünki adicə məsəl üçün hər bir yerə biz baxsaq hər yer reklamdır. Amma əsas məsələ odur ki, sən onu belə deyək, sağlam bir insandan maariflənəsən. Deyək ki, bugünkü gündə əgər mən nəyisə reklam edirəmsə, təbii ki, mən sabahları çalışacağam ki, o reklamı da etsəm, o pis məhsul reklam etməyəm. Niyə görə? Çünki mənim özümə görə adım sanım var. Mən istəmərəm ki, sabah məni kimsə yalançı gözü ilə baxsın və s. öz şəxsi prinsiplarıma görə deyək ki, bunu etdiyimə görə fikirləşsinlər. Xeyrimə görə yəni və ilk öncə Allah həmd olsun bizdə Allah qorxusu var. Biz bu şeylərdən uzaqıq və etiraf da edirəm ki, ola bilsin bəli gələcəkdə mən reklam şirkətlərlə də əməkdaşlıq eləyim. Və indi sizə mən royal haqqında, royal duzlar haqqında demək istərdim dostlar. Həqiqətən məsləhətlidir. Çünki belə deyək, vitaminlərlə bəzi, yəni belə deyək, mineral blokdan tutmuş və kalfos blok deyək, zəngindir. İndi mən sizə məsələn iki fərqli duzlardan, yəni olan məsələn görsədəcəm olan tərkibini, yəni özünüz də bilə hər halda biləcəksiniz ki, nəyə görə bu xeyirdir. Baxın dostlar, bax bu həmin bu duzlardan gedir söhbət. Görürsüz, royaldır, Türkiyə istehsalıdır. Məsələn, burada mən sizə göstərmək istərdim. Bax görün, özünüz baxın. Hansı vitamin kompleksləri var? Məsələn, burada bunun rəngi görürsüz belə bu rəngdədir. Bunun rəngi məsələn bundan fərqlənir. Deyək ki, bunda olan mineral bunda bu duzda yoxdur. Bu rəngdə olanda yoxdur. Məsələn, burada nə yaxşıdır ki, mən məsələn bunu bu gün bildim ki, görürsüz selenium da var. Hətta selenium var dostlar. Bu çox gözəl bir şeydir. Yəni heyvanlara, quzulara xüsusən bu selenium olan o bilirsiniz, quzular doğulanda arxa ayaqları tutulma və s. kimi problemlər yaşayır. Bu sırf selenium vitamini çatmamağın ucbatından olur, dostlar. Bunu nəzərə alın. Bu heyvanlara bunu mütləq verin, qoyun qabaqlarına, xüsusən boğaz qoyunları. Mən düşünürəm, bunu verdiyi halda heç iynə vurmağa da ehtiyac yoxdur. Çünki kompleks var. Həm burada, məsələn, görsəniz, hər bir vitaminlə, məsələn, burada görsüz, üzr istəyirəm, vitamin A, D, yəni hər bir şey var burada. Gördüyünüz kimi bax. Bax maqneziyum kimi var, kalsium D. Hər bir şey var. Yəni dostlar, qısaca bu duzları sizə tövsiyə edirəm. Yəni mənim fikrimcə indi yəqin ki dostlar da hansı ki istifadə eləyir, çox şad olardım. Onlar da öz fikrini bildirərlər. Mənim fikrimcə əgər bu duzları istifadə eləyirsinizsə artıq əziyyətə, iynə vurmağa falan, yəni ona ehtiyac qalmaz. Yəni, bunu sizə tövsiyə edirəm, qardaşlarım. Yəni, və bunların fərqlərini də sizə göstərdim. Yəni, bunda olan, belə deyək, bunda yoxdur, bunda olan, bunda yoxdur. Yəni, belə deyək, qısa və lakonik. Özünüz də baxa bilərsiniz tərkibinə. Yəni, bugünkü gündə mən sizə bunu tövsiyə edirəm. Və bildiyimə görə bunu istifadə eləyən qoyun quzu, salafan kimi filan, yəni başqa digər şeylərə meyil etmir. Yəni, divar yalamır, daş yalamır, torpaq yemir, xüsusən quzularda olur, torpaq yemi olur. Yəni, bu olsa, dostlar, bu problemlərlə siz inşallah üzləşməzsiniz. Sağ olun, Allah razı olsun. Assalamu aleykum.